Timur, ilk dəfə ananı görəcəksən. Heç xatırlamırsan onu. Mikrofon. Xeyr. Xatırlamadığın bir qadının yanına səni atan göndərir. Nə gözəldir. Nə gözəldir. Hiç olmasa zərrə qədər də olsa, nəyisə xatırlayırsam, 6 yaşında uşaq hər şeyi xatırlamalıdır. Düz deyil. Elədir mi? Gəl bura. Mikrofonla gəl. Amma atana baxma, mənə bax. Sən ona baxma. Ögey anan, Vəfa bibin səni çox istəyirlər. Mən də onları istəyirəm. Mikrofon. Mən də onları istəyirəm. Onlar sənin getməyini istəmir, Timur. Vəfa bibin sənin üçün gözyaş tökür. Deyir ona, öz oğlum kimi baxdım, bundan da sonra bir ömür boyu baxmağa hazıram. Nə onun evi, nə o pul bizə lazım deyil. Deyirlər ki, səni atan öyrədir. Sənə söz verib, sən get, mən də sənin arxanca gələcəm. Xoşqədəm xalanın gözlərinə baxaraq, söylə görüm, bu həqiqətdir, yoxsa yalan deyir, deyənlər. Xeyr, yalan. Özün getmək istəyirsən. Dayım mənə dedi ki, göndərmə gəlsin. Göndərmə dedi. Dayın istəmir. Açıqcası mən bunu sənə deyəcəm. Gülnarə, mikrofon ver. Bir uşağı illər sonra göndərəcəydinsə o qadının yanına, heç olmasa bir dənə şəklin də gətirəydin də. Düzdür. Küçədən ay Cavanşir, Allah sənə insaf versin. Nə qədər gözəl iş görmüsən, balanı qoymamısan orada küçələrdə qalsın, qoymamısan uşaq evlərinə atsın. Özünün dediyini deyirəm, ha, mənim araşdırmam fərqlidir. Sən deyirsən ki, o belə idi, belə idi, ona görə uşağı aldım əlimlə, əlindən gətirim. Amma ən azı uşağına deyə biləcəyim, bax, bu sənin anandır, bəlkə səhv deyirəm. Düz deyirsiniz, adam var, gedir aeroporta, samolata minməyə, baxır ki, bilet evdə qalır. Bu qalınlıqda albom qaldı evdə də, ya bu təbii bir şeydir. Amma ondan sonra danışdın da o qadınla. 2018-də, yəni siz dediniz ki... Bir dənə o şəkili göndərəydi də, digərdə sənə bilmək... 2017-də siz dediniz ki, biz onu tapmışıq. Mən 2018-də danışdım. WhatsApp-la dedim, bizdə belə bir veriliş var. İcdi miniyə sizdəki kimi, bizdə də işçi miniyə. Səni gəlib tapıbdılar, səndən söhbət edirlər mi? Dedi, yox, mənim yanım heç kim gəlmir. Yəni, siz dünən dediniz ki, biz onu tapmışıq. Biz onu ma dedi ki, tapılmıyıq. Mənə heç kim şey eləmişdir. Sən hələ tələsmə də. Burada sənə... Düz danışıram. Mən nəysə də yalan danışıram. Bax, ümumiyyətlə, məni tanıyanlar bilsin və bilirlər. Birinci, mən jurnalistəm. Jurnalist kimi fəaliyyət göstərəm. Amma mən Bakı Dövlət Universitetinin hüquq fakültəsini bitirən bir insan kimi. Bəli, mən vəkil kimi fəaliyyət göstərmirəm. Amma mən düşünürəm ki, qanundur və sənin əlində fakt yoxdursa, mənim üçün o heç nədir, qanun deyil. Həm bu mənim, bu öz əsl oxuduğum, təhsil aldığım, həm də fəaliyyət. Mən faktsız heç vaxt danışmadım. Bugün də məhkəmələrin böyük əksəriyyətini udmamın səbəbi həmişə faktla. Baxın, mən hələ eşitmisiniz deyən bu sözü mən deyirəm. Bibi xanım qızını axtarır, deyir ki, qaynım yoxa çıxarıb. Eşitmisiniz onu mən? Mən deyirəm, Bibi xanımın söylədiyinə görə. Ona görə siz rahat oturun burada. Sizin qarşınızdakı nə reyting üçün, reytingə ehtiyacım yoxdur. Reytingə ehtiyacım olsaydı, biraz öncə qumralım burada yıxıldığı anları efirə verərdim, amma qayçılatdım onu, dedim, verməyin efirə. Və ya dünənləri efirdə burada, yəni onun bəzi hərəkətləri vardı, onu efirə verərdim. Vermədim, çünki o mənə lazım deyil. Mənim işim elə reytingdir də, onu tapıb gətirməm elə reyting deyil.
31 ildən sonra adı, soyadı bəlli olmayan, cinsiyyəti bəlli olmayan bir uşaqla bağlı xəbər vermək reyting deyil. Bunun üçün yıxılmaq mı lazım, ürək getmək mi lazım və ya yalan mı danışmaq lazım? Ona görə stop. Mən sizə demirəm ki, otur, sizin nəyəsə burada yalan. Amma sənə bir şey deyim, nə inirəm? Qoy bunu Allah da günahımdan keçsin. Tamaşaçılardan da üzr istəyirəm ki, məni bağışlayın. Mən bir gün bu efirdən gedərkən sizdən halallıq alacağım. Niyə? Nəyin halallığını? Bəzilərinə yazığım gəlib, əzilməmək üçün gizlətmişəm onlarla bağlı aldığım gerçəkləri. Sizinlə də bağlı, mən bizim araşdırmalarımızın nəçib, bəzi gerçəklər var. Mən bunu açsam, sizi öz qohumlarınız belə qəbul etməyəcək. Ona görə, bax onları açmıram, tək sizə görə yox ha. Gülnar evdə oturub burada. Onunla da bağlı. Tək siz deyilsiniz, sizin üzərində deyil. Hamı üçün belədir. Çünki Həzrət Əlinin gözəl bir sözü var. Deyir ki, elə sirlər var ki, o sirləri gizlətmək, açmamaq savabdır. Mən də oradan savab qazanmaq istəyirəm. Allah günahlarımdan keçsin. Mən istəyirəm açsasız, qoy mənə qohumaya qarar, mən qəbul edəməcəm. Görüm o nə sirdir. Mümkün deyil, axı mənim nəsə də gizli bir şeyim olar. Yaxşı. İstəyirsən də? Bəli. Hə, onda aydın, doktor gözü, məndən keçdi günah. Onu mən deməyəcəm, onu bir az sonra deyəcəkdilər. Heç mən öz dilimlə demərəm. Xahiş edirəm o hissələri kəsməyin. Mən demişdim kəsin, amma kəsməyin. İndi isə sənə. İllər sonra ananın ilk şəkil gəlsin. İlk. Cavanşır odur. Ola bilsin, lap uşaqlıq şəkilidir. Məktəbdə oxuyan vaxtı. Mən yələn belə bir şəkilini görməmişəm, ancaq oxşuyur. Oxşuyur da, hə? Bəli.